O Nurlana da bir kəlmə söz deyim. Allah Nurlanın cəzasını verdi. Allah Nurlana sübut etdi ki, göstərdi ki, naməhrəm qadınlarla oturub durmağın aqibəti belə olacaq. Həyat yoldaşı küçələrə düşəcək. Nurlanın cəzası verilir. Sehran Bey, Bəli. mən bilmirəm o qızın dediyi doğrudur ya yox. Nurlan onu dəyişib ya dəyişməyib. Yox, əlbəttə bu bizim xanımların dediklərinə Amma istinad bildiğim bir şey var ki, istər dostluqda, istər ailə münasibətlərində xəyanət edənə xəyanət ediləcək. Yəni Allah... Bu bütün, belə deyək, mən bunu, biz belə, bilirsiniz, həmən ailə münasibəti düşünürük, kişi-qadın münasibəti. Mən o anlamda demədim, ümumi deyirəm. Əməkdaşlıqda, dostluqda, qardaşlıqda, ailə münasibətlərində xəyanət edənə xəyanət ediləcək. Bunu bir dəfəlik hamı bilsin, yola çıxarkən diqqətli olun. İndi Sehran Bey, o dediyinizlə razıyam. Nəinki Nurlan, Lamiye'nin həyat yoldaşıdır. Çox sağ olun. Ümumiyyətlə, mən kişiləri bu məsələdə günahkar hesab etmirəm. Hardasa. O kişilərlə münasibət quran qadınları qınıyıram. Evli bir kişi ilə sən bilirsən ki, bu kişi evlidir. Yaxşı, bilmirdin, sonradan bildin. Olur, bizim kişilər deyirəm, axı aldadır. Yalandan deyir, ayrılıram, işim... Çünki mən bilirəm bunları da, bilirəm. Ayrılıram, işim məhkəmədədir, bu dəqiqə iş gedir, onsuz da bir yerdə deyirik, ayrı-ayrı evlərdə yaşayırıq. Həyat yoldaşım xərçəng xəstəsidir, ağır vəziyyətdədir. Özü də mənə deyibdir ki, sən mütləq bir qadınla münasibətdə olmalısan. Ölür, ölümcüldür və s. və ilaxır bəhanələrlə qadınları aldada bilərlər. Siz bilməyib o kişilərlə münasibət qura bilərsiniz. Amma sonra bildin də bu ailəlidir. Ayrıl da. Ona görə... Nədir? Sən nəfsinə sahib çıxa bilmirsən mi? Deyəcəksiniz ki, sevirəm, çox sevirəm. Bəli, ola bilər, mən bu sevgiyə inanıram. Amma sən o yuvada göz yaşı tökən uşaq, Məhəmməd Əli kimi anasının qucağında, küçələrdə, qarda, yağışda gəzən körpələri göz önünə gətirirsənsə və ya bir qadın olaraq başqa bir qadının hər gün başının o altındakı o yatarkən o yastıq var ya, balınç var ha, o balıncı göz yaşlarıyla ıslak edən o qadınları düşünürsənsə və sən qadınsansa və sənin qəlbində mərhəmət, ədalət hissi varsa, sən o kişinin sevgini üstündən xət çəkirsən. Başqasının bədbəxtliyi üzərində xoşbəxtlik axtarmırsan. Çox təəssüf ki, bəzi qadınlar başqasının bədbəxtliyi üzərində öz xoşbəxtliklərini qurur. Və axırı da Lamiye ilə işim yoxdur. Mən Lamiye haqqında heç nə deməyəcəyəm. Amma Ülviyə kimini bədbəxt edir. Bir kəlmə, o amalin sahibləri cəzasız qalmayacaq. Hə, əminsiz? 100%.